Məsələn, deyim xəqəmə, maliyyə, bəli, həm də maliyyənin rolu var, amma nefti-neftidir. İstənilən Azərbaycanda çalışan baş məşqçilər ən böyük arzusu bir yığmada, bir də neftidə işləməkdir. Çünki nefti Azərbaycan futbolunun simasıdır. Nefti Azərbaycan futbolunun özüdür. Azərbaycan futbolunun tarixidir. Bəli, Qarabağ son illər çox böyük uğurlara imza atıb. Qurban onun komandası Avrokuboklarda üzümüzü ağ eləyir. Ancaq o da böyüməlidir. Necə böyüməlidir? Nefti dirçəlməlidir ki, rəqabət olmalıdır. Yazıda gəlir çempion olan ilisi Nefti. Qurban biraz qalmalı. Növbəti mövsümə hazırlaşacaq. Yəni artıq ciddi alır. Həmin mövsüm Qarabağın ehtiyat oyunçuları skamyası çox qısa idi. Cavanlar idi, gənclər, yəni belə transferlər yox idi. Klub Qarabağ rəhbərliyi belə artıq deyirdi bir ayaqla çempion olacaq. Nefti dirçəlməlidir, Nefti oynamalıdır ki, Qarabağ rəqabət hiss eləsin, nəfəs hiss eləsin, belə arxayın düşməsin. Nefti dirçələndə onu bir dəfə səfərəmin Təhlan Əhmədov dedi. Dedi, Azərbaycan yığmasının dirçəlməsi üçün, çempionatın səviyyəsinin yüksəlməsi üçün Nefti olmaq lazımdır. Neftini qaldırmaq lazımdır. Məncə Samir Abbasov qaldıracaq Neftini bəs. Yəni bu idarəçiliyindən düşünürsünüz Bəli, ki? çox savadlı məşqçidir. Ola bilər, o loru dildə deyə, dili acıdır. Ki, məsələn, o düşündüklərini yetmə, dili acıdır, biraz kobud səsləndirir fikirlərini. Amma onun özünə Samir eləyəndə məsələn odur, xarakteri var. Çılğındır. O istəyir ki, o özü kimi komandası olsun. Yəni aqressiv, dişli, nəticə Yani oynayan. bu heyətlə də bunu bacarmaq Mən sizə mümkün. deyim ki, Neftçinin heyəti işte zəif deyil. Fərdi, ustalıq səviyyəsi yüksək olan futbolçular var orada. Yəni bir-birində adları sadalayıb vaxt aparmaq istəmirəm. Sadəcə Neftçi komanda ola bilmədi. Qırqaçqın dönəmində. Bilmirəm, Qırqaçqdan qaynaqlandı bu problem və yaxud da kimdənsə gəldi bu məsələlər belə bu yerə gəldi çıxdı. Neftçi futbolçuları səviyyəlidir. Sadəcə bir ailə, bir komanda ola bilmədilər. Ümid eləyək ki, indi Samir müəllim gəlib o komanda kimi formalaşdıracaq və Qarabağa bir rəqabət yaradacaq, bir kollektiv çıxacaq meydana.